Etibar çək planım. Çəkin öz başına. Azərbaycan xalqı 20 yanvar hadisələrinin 34-cü il dönümünə qeyd edir. Qəhrəman övladlarının əziz xatirəsini böyük ehtiramla anır. 1990-cı ilin 20 yanvarından etibarən bu müqəddəs məkan xalqımızın ziyarətgahına çevrilmişdi. Bugün hər kəs, hər bir Azərbaycan vətəndaşı bura alnı açıq, başı uca gəlir. Çünki burada uyuyan, şəhidlik zirvəsini ucalan bütün qəhrəmanlarımızın qisası alınıb. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Şanlı Azərbaycan ordusunun 44 günlük vətən müharibəsindəki möhtəşəm qələbəsi 2020-ci ili zəfər ili kimi qeyd etdi Azərbaycan tarixinə.